Adnalı and yerim adına qurban. Süb südü şambalı dadına qurban. Mənə vətən eşqi yurd məhəbbəti el sevgisi qıyan oduna qurban. Dumanlardan duvaq giymiş gəlinsən. Ana qədər mehribansan, həlimsən. Dağa qardaş arana bir bacısan, aşiqinəm bir nazənin gülümsən. Su olmasa dəniz olmaz, çay olmaz. Daş olmasa dağlar göyə ucalmaz. Sən yoxsansa Yusif yoxdur deməli. Qəlbim üzük, məhəbbətim bir almaz. Cığırların simsim pərdə pərdədir. Təbiətin sinəsində bir udsan. Babam baxıb çopur daşa kar dedi. O kar daşdı hər kəs səni unutsa. Dağlarına söykəlidir kürəyim. Göylərindən şəfəq əmir bəbəyim. Səndən uzaq qəribsiyən kəslərə mayak olub yol göstərir ürəyim. Ötənlə ölənlə yad baxan, qoy kəndimə ayaq bassın bircə an. Heyrəti ilə, səcdəsi ilə kəndimin, gözlərimin önündədir qəbristan. Ana vətən, ata yurdum, can evim, həm Parisim, həm Berlinim, Kiyevim. Ürəyim ki, sənə belə bağlanıb, necə köçüb başqa yurdu mən sevim. Ürəyim ki, sənə belə bağlanıb, necə köçüm başqa yurdu mən sevim. Allah elimizi qorusun.